Hər kəsə salamlar. Qaraciyər üçün ən xeyirli meyvənin adı açıqlanıb. Bu tərz videoların davamı üçün bu videomuzu bəyənməyi, rəy yazmağı və paylaşmağı unutmayın. Beynəlxalq mütəxəssislər apardıqları uzun araşdırmalar nəticəsində əriyin qaraciyər üçün ən xeyirli meyvə olduğunu müəyyən edib. Ərikdə olan petkin qaraciyərdən bütün zərərli və təhlükəli maddələri çıxartmaq qabiliyyətinə malikdir. Mütəxəssislərin sözlərinə görə, bundan əlavə ərik qanda olan xolesterinin səviyyəsini aşağı salır. Videolarımızdan anında xəbərdar olmaq üçün kanalımıza abunə olmağı və zəngrov işarəsini aktiv etməyi unutmayın.